Milli Hidrometeorologiya Xidmətinin məlumatına əsasən, hazırda ölkə ərazisində yağıntılı hava şəraiti davam edir. Sfera.az xəbər verir ki, bu barədə Trenda Hidrometeoroloji Proqnozlar Bürosunun direktoru Gülşad Məmmədova bildirib. Onun sözlərinə görə, Bakıda və Abşeron yarımadasında, Naxçıvan Emir, Qazax Gəncə, Balakənd Şəki, Quba Qusar, Dağlıq Şirvan, Mərkəzi Aran, Ləngəran Astara zonasında sulu qar və qar yağır. Əksər yerlərdə yağıntılar intensiv və güclü xarakter daşıyır. O qeyd edib ki, ölkə ərazisində müşahidə olunan yağıntılı hava şəraiti yanvarın 21-i gündüzədək davam edəcək. Ayın 22-sindən havanın mülayimləşəcəyi, əksər rayonlarda hava şəraitinin əsasən yağmursuz keçəcəyi, temperaturun tədricən yüksələcəyi, mülayim cənub-qərb küləyinin üstünlük təşkil edəcəyi gözlənilir. Havanın temperaturu Bakıda və Abşeron yarımadasında 2 dərəcəyədək isti, Aran rayonlarında 0 dərəcəyə yaxın, Naxçıvan Muxtar Respublikasında 3, dağlıq rayonlarda isə 7 dərəcəyədək şaxta olacaq. Hava şəraiti ilə bağlı ən son və operativ xəbərləri ilk siz almaq üçün Xəbər Bürosu kanalına abunə olun, bildirişləri aktiv edin. Yaşadığınız ərazidə hava necədir? Fikirlərinizi şərhlərdə yazın.